İlham Əliyevin Gürcüstana getməyinin bir neçə səbəbi var. Birinci səbəb, İlham Əliyevin əsl atası Zori Balayan öldü, onun qohumları Tiflisə gəlibdi, orada yaz məclisi təşkil ediblər. İlham Əliyev orada gizli şəkildə başsağlığı verəcək. Azərbaycana soyqırım edən Ermənistan milli qəhrəmanı, Ermənistanın o lideri deyək, Şamyandan sonraki bu zamanlarda lideri. Zori Balayan İlham Əliyevin atasıdır. Bəzi mənbələrdə belə deyilir, bəzilərində deyilir ən yaxın qohumudur. Və Zori Balayan öldü, onun bütün yaxın qohumları Gürcüstan aracılığı ilə Gürcüstana çağırılıbdı və orada İlham Əliyev onlarla görüş keçirib başsağlığı verəcək, yas mərasimində Tiflisdə iştirak edəcək. Vay be! Burada yadınızdadır mı? O vaxt Əli Həsənov nəvəsi Nailə Elçin Quliyevin qızını aldı. Toyda erməni qohumlar da iştirak eləsin deyə toyu Gürcüstanda elədilər. Ermənistanda erməni qohumları rahat gələ bilsin. İndi Zori Balayan ölübdür, başsağlığı verilməlidir. Gürcüstanda məclis təşkil ediblər. Zori Balayanın qohumlarla İlham Əliyev orada iştirak edəcək. Bu bir. İkinci, Rusiyada bir neçə yapılanma var. Putin, dərin devlet və digər klanlar. Hansısa birinin ikisinin xoşuna gəlsən, digər yapılanmalar səni öldürə bilər. Ay İlham Əliyev. İlham Əliyev bütün yapılanmalarla Rusiya dərin devletindən sıx əlaqədə olan Bidzina Ivanashvili ilə görüşür. Ona görə ki, istəyirsən Paşinyanın kitabını bağlayaq, istəyirsən Paşinyanı orada saxlayaq. Nə desəniz eləməyə hazıram. Sapını dəyişdirib, artıq İsrail Amerikaya tulalıq eləmir, artıq savaşdan dağılmayan, güclü çıxan İranın arxasında olan Rusiyanın yanında olduğunu bir üzə verir. Ona görə Ivanashvili Rusiya ilə danışıb bütün kölgə düşən əlaqələri də birləşdirməlidir Bidzina Ivanashvili, İlham Əliyev. Üçüncü isə jurnalist Əfqan Sadıqovun qanunsuz deportasiyasına görə, Avropanın qarşısına alaraq belə qanunsuz deportasiyasına görə hədiyəsini aparıb İlham Əliyev Bidzina Ivanashviliyə. Vəssalam, budur, paylaşın. Bütün ölkəni silkələməliyik. Artıq mənə yuxarıdan məlumat gəldi ki, Zori Balayanın yas mərasimi Tiflisdə keçirilir, İlham Əliyev başsağlığına gedir. Deyilən mənbələrə görə ya doğma atasıdır, ya da ən yaxın əkrabasıdır Zori Balayan. Xalqımıza soyqırım eləyən Zori Balayan. Daşnaqların başı Zori Balayan. Bugün üçüdür. Zori Balayanın bugün üçüdür. Üç mərasimidir.